Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. İyunun 24-ünə dək vaxt verildi. Çıxın, Azərbaycanlılar daxil olacaqlar. Sülhə mani olan əsas faktor. Mirzoyan Bakının tələbindən danışdı. Sülh sazişi ilə bağlı mühüm gəlişmə. Ermənistanda gizli laboratoriya dağıldı, epidemiya başladı. Xeyrinli kəndində qanunsuz ev tikən ermənilərə iyunun 24-ünə dək ərazidən çıxmaları üçün vaxt verilib. Telegraf.com xəbər verir ki, bu barədə Ermənistanın Hraparak qəzeti yazır. Ermənilər işğal dövründə Qazax rayonunun Xeyrinli kəndinin bir hissəsini Kirantsın ərazisi adı ilə mənimsəmək istəsələr də bu separatçı cəhdləri alınmayıb. Bu istiqamətdə sərədin demarkasiyası nəticəsində Qızılacılı, Bağanis Ayrım və Aşağı Əskipara kimi Xeyrinlinin də tam şəkildə Azərbaycana qaytarılması razılaşdırılıb. Artıq kəndlər Azərbaycanın nəzarətinə verilib və ərazidə sələtçilərimiz yerləşdirilib. Xeyrimlinin mənimsəmək istədikləri hissəsində isə hələ də qanunsuz yaşayanların olduğu bildirilir. Erməni nəşri qeyd edir ki, Kirans Xeyrimli istiqamətində aparılan sərhəd xəttinin müəyyənləşdirilməsi nəticəsində Azərbaycana qaytarılan ərazidə qanunsuz tikilmiş iki evdən birinin sahibi dünəndən evini sökməyə başlayıb. Azərbaycana təhvil verilən ərazidəki iki evin sahiblərinə möhlət verilib. İyunun 24-ünə dək evləri boşaltmalıdırlar. Yəni, iyunun sonunda Azərbaycan sərhədçiləri həmin hissəyə daxil olacaqlar, məlumatda deyilir. Bizim və ya onların konstitusiyasının dəyişdirilməsi məsələsi Ermənistan-Azərbaycan danışıqlarının gündəliyinə daxil deyil. Bunu Ermənistan Xarici İşlər Naziri Ararat Mizoyan deyib. Onun sözlərinə görə, konstitusiyanın dəyişdirilməsi məsələsi Ermənistanın daxili qərarıdır. Bununla belə nazir qeyd edib ki, həm Ermənistan, həm də Azərbaycan bir-birinin qarşısında mövqe səsləndirib, hər biri digərinin konstitusiyasında uzunmüddətli sülhün bərqərar olması üçün mühüm problemlər və maneələr görür. Bizim konstitusiya dəyişikliklərimizə və hökumətimizin bu barədə müzakirəsinə gəlincə yaddaşınızı təzələməyə dəyər. Biz bu barədə ən azı 2018-ci ildən danışırıq. Bu, bizim işimizdir. Bunu hökumət daxildə həll etməlidir. Sonra referendum şəklində əlbəttə o mərhələyə çatsaq. Mizoyan vurğulayıb, Ermənistan rəsmisi iddia edir ki, qonşularla münasibətlərin tənzimlənməsi, sülh müqaviləsi, sərhədlərin delimitasiyası və regionda nəqliyyat və iqtisadi infrastrukturların blokadadan çıxarılması İrəvanın xarici siyasətində əsas istiqamətlərdir. Erməni nazirin yanlışı ordadır ki, Ermənistan konstitusiyasından fərqli olaraq Azərbaycan konstitusiyasında Ermənistana qarşı heç bir ərazi iddiası yoxdur. Ermənistan konstitusiyasında aşkar şəkildə Azərbaycanın Qarabağ iqtisadi rayonu ilə yanaşı Türkiyəyə qarşı da ərazi iddiaları qaldırılır. Buna görə də dayanıqlı sülh üçün Ermənistanın separatçı konstitusiyasının dəyişdirilməsi rəsmi Bakının əsas tələblərindən biridir. Ermənistan və Gürcüstanda baş verənlərin arxasında eyni qüvvələr dayanır. Bunu erməni politoloq Arik Koçinyan deyib. Onun sözlərinə görə, Gürcüstanda baş verən proseslər bu ölkəni Avro-Atlantik trayektoriyadan yayındırmaq cəhdləridir. Stat. Burada təkcə Rusiya yox, Çinin də iştirakını görürəm. Gürcüstan Çinin Orta Dəhliz layihəsinin tərkib hissəsidir. Plana görə, Orta Dəhliz Çindən Qazaxıstan, Xəzər dənizi, Azərbaycan və Gürcüstana, oradan da Qara dəniz vasitəsilə Avropaya uzanmalıdır. Bu baxımdan Çinin Tiflisdəki proseslərdə iştirakı və Avro-Atlantik inteqrasiyasının qarşısının alınması kifayət qədər böyük problemə çevrilə bilər. Amma bu, Çin üçün vacib məsələdir. Koçinyan hesab edir ki, Gürcüstanın qərbə inteqrasiyada geri addım atması Ermənistana ciddi təsir göstərə bilər. Stat. Gürcüstan Ermənistan üçün Avro-Atlantik inteqrasiya yoludur. Nəzəri olaraq, Ermənistan-Türkiyə münasibətləri tənzimlənərsə, Türkiyə də belə bir yola çevrilə bilər. Amma hazırda yalnız Gürcüstandır. Gürcüstanda müəyyən dəyişiklik baş verərsə, bu ən azı Ermənistan üçün fəlakətli gəlişim olardı. Hazırda Ermənistan və Gürcüstanda baş verənlər eyni şeydir. Bu, Gürcüstanda hakimiyyət vasitəsilə baş verirsə, Ermənistanda da müxalifətlə eyni şeyə cəhd edilir. Bu hərəkata xidmət edən qüvvələr Rusiyanın maraqlarına xidmət edir. Rusiya, Ermənistan-Azərbaycan delimitasiya prosesində maraqlı deyil, buna qarşıdır. Çünki bu durumda eskalasiya ehtimalı azalır ki, bu da Rusiyaya qətiyyən lazım deyil. Deməli, eyni qüvvələrdir, eyni şey baş verir.
Politologun fikrincə, Ermənistan mümkün təhlükələrdən yayınmaq üçün digər addımlarla yanaşı tezliklə Azərbaycanla sülh müqaviləsinin imzalanmasına nail olmalıdır. Koçinyan vurğulayıb ki, Ermənistan üçün ən böyük təhlükə Azərbaycan və Türkiyə yox, Rusiyadır. Eyni zamanda onun sözlərinə görə təhlükəsizliyin gücləndirilməsi üçün Rusiyanın Ermənistandakı təsir alətləri tədricən azaldılmalı, bütün dövlət strukturlarında ciddi islahatlar aparılmalı, Serj Sarkisyan və Robert Köçəryanın rəhbərliyi etdiyi keçmiş hakimiyyətlərin nümayəndələrinin qanunsuz sərvətlərinin müsadirəsi davam etdirilməli, addım-addım kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı Avrasiya İqtisadi Birliyi və MDB-dən çıxılmalıdır. Bu addımları atmasaq, Robert Köçəryan və Serj Sarkisyanın hakimiyyətləri dövründə olduğu kimi Rusiyanın itaətkar əlaltıları olacağıq. Bizdən tələb olunan hər şeyi edəcəyik. Rusiya üçün sistem belə işləyir. Sən çarı razı salmağa çalış, çar da səni cəzalandırmasın. Koçinyan əlavə edib. Ermənistanda ABŞ-ın bioloji laboratoriyaları yoxdur. Bu barədə Ermənistan mediasının sorğusuna cavab olaraq ABŞ-ın İrəvandakı səfirliyindən bildirilib. Ermənistanda ABŞ-ın bioloji laboratoriyaları yoxdur. ABŞ-ın risklərin azaldılması agentliyi Ermənistanın dövlət laboratoriyalarının təmiri üçün Ermənistan hökumətinə müəyyən yardımlar göstərib. Ermənistan hökumətinin bioloji laboratoriyalarının hazırki vəziyyəti ilə bağlı sualları Ermənistan hökumətinə göndərməyi təklif edirik. Açıqlamada deyilir. Qeyd edək ki, bundan əvvəl Ermənistanın keçmiş müdafiə naziri Arşak Karapetyan Lori və Tavuş vilayətlərində daşqın nəticəsində Amerikanın bioloji laboratoriyalarından birinin zədələndiyini bildirib. Onun sözlərinə görə bunun nəticəsində bölgədə epidemiya başlayıb. ABŞ-ın Ermənistanda bioloji laboratoriyalarının olması ilə bağlı iddia əvvəllər Rusiya tərəfindən də dəfələrlə gündəmə gətirilib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.